Pandemiya bitib, yoxsa yox? Avropa və digər regionlardan son günlər gələn xəbərlərdən bəlli olur ki, ehtiyatı əldən vermək olmaz. Məhz COVID-19'un ilk ocağı Çində vəziyyət necədir? Bunu öyrənmək üçün indi Pekinə bağlanırıq. Afaq Cəfərova ətraflı məlumat verəcək. Afaq, axşamınız xeyir olsun. Koronavirusa Çində yoluxmalarla bağlı vəziyyət necədir? Axşamınız xeyir. Mümtaz, Çin yəqin ki, nadir ölkələrdəndir ki, COVID-19 virusu başlayandan bəri tətbiq olunan sərt mübarizə qaydalarını davam etdirir və hökumət xəstəliyin qarşısının alınmasında sıfır COVID strategiyasına üstünlük verir. Çində hələ də insanları küçədə çox təsadüf hallarda maskasız görə bilərsiniz. Eləcə də hər hansı ictimai məkana daxil olarkən mütləq son 48 saatın negativ test cavablarını təqdim etməlisiniz. Bundan başqa hansısa məkana daxil olarkən həmin ərazinin QR kodunu da skan etmək vacibdir və s. O ki, qaldı son vaxtlar ölkədəki epidemik vəziyyətə mümtəz deyə bilərəm ki, son günlər Çinin bir neçə şəhərində lokal yoluxma ocaqları aşkarlanıb. Fujian vilayətinin Fuzhou şəhərində isə yoluxmaların çoxalması səbəbindən 36 universitet qapalı rejimə keçib. Həmin universitetlərin kampuslarına giriş, çıxış tam bağlanıb, dərslər isə yalnız onlayn rejimdə təşkil olunur. Fuzhou'nun həmçinin 9 rayonunda və ətraf kəndlərindəki orta məktəblərdə və uşaq bağçalarında da dərslər bir neçə günlük dayandırılıb. Yerli hökumətin məlumatına görə sonuncu dalğada şəhərdə təxminən 200 yoluxma aşkarlanıb. Bütün pasientlər və həmçinin onlarla yaxın təmasda olan insanlar təcrid edilib. Yoluxmaların çoxalması ehtimalını əsas götürərək şəhərdəki İri Olimpiya İdman kompleksi müvəqqəti xəstəxanaya çevrilib. Qeyd edeyim ki, son vaxtlar ölkədə sutqalıq yoluxma halları 200 civarında olur. Əslində, Çin əhalisinin sayını nəzərə alsaq, mümtaz, bu elə də böyük rəqəm deyil. Buna baxmayaraq, Çin daha az hospitalizasiyaya səbəb olan omikron dalğasında da sıfır COVID və ya virussuz həyat prinsipinə sadiq qalır. Bir xatırlatmanı da verim ki, 2020-ci ilin martından əcnəbilərə Çin vizalarının rəsmiləşdirilməsinə və beynəlxalq uçuşlara qoyulan məhdudiyyətlər hələ də qüvvədədir. Bu qədər mümtaz, mənim çatdırmaq istədiklərim, söz təkrar sizdədir. Buyurun. Təşəkkür edirik, Afaq, ətraflı məlumat üçün.